Herkese salam, kanalıma hoş gelmişsiniz. Müğənni Səidə Sultan sosyal media hesabında aparıcı prodüser Tarix Əliyevin iddialarına cavab verərək qollarını göstərib həmin videonu sizlərə təqdim edirəm. Videonu izləyib fikirlərinizi də bizimlə paylaşmağı, kanalımıza dəstək üçün abunə olmağı unutmayın. Bax, bu nə əsəb oynayırdı. Bax, biz bütün Azərbaycan belə kimi üzdən İraqların əlində qalıb. Belə kimi iş verən üzdən İraqların əlində qalıb. Narkoman sənin nəslündür. Eşitdin hə məni? Üzdən İraq. Əgər bunları deyirsənsə, bax, mən bir 5 gün bundan qabaq. Ala bax, burada da bax. Görürsünüzsə, bax. 5 gün bundan qabaq. 2 sabunçu dövlət xəstəxanasından çıxmışam. Əgər bunları deyirsənsə, sən mənə narkoman deyirsən, nəsin sənin narkoman? Narkoman olub, yaxşı oğlanlar olub. Yəni, sənin kimi verib, cabata uğraşlıq eləyən sənin kimi uğraşlar var burada. Sənin gör başımı oynatmasan, mənə də Səidə deməsinlər. Sən onun axırına qədər getməyənində, bax sənə söz deyirəm, get onun axırına qədər, ya sənə verən Allah, ya mənə verən Allah. Azərbaycanı bax belə bədbaxt eləyib, bax bunun kimi üzdən İraq uğraşlar, sənin kimlərinə görə, bax insanlar bugünə düşüb. Bax bunun kimi erməni siyasətdir, sənin dalında duranının da kim durubsa ya, bax bunun kimi erməni siyasətli adamları, bu show bizneslə uzaq eləmək lazımdır. Sən bax bu show biznesə qanqaraçılıq salan, söz söhbət salan, uğraşlıq eləyən, mənim üstümə şər atırsan sən, ay iş verən, hə? Mənə şər atırsan, hə? Get axırına qədər, getməyənində. Bildin nə var? Üzdən İraq, üzdən İraq, üzdən İraq. Salam. Bugün demək istədiklərim var. Heç vaxt belə mövzulardan danışmamışam, deməmişəm. Deməyim odur ki, Azərbaycan milləti yetərincə məni illərdir tanıyır və az da olsa xasiyyətimə də bələddir. Bəli, mən emosional insanam və bu emosiyalarımda heç vaxt haqsız yerə olmayıb. Nəyisə müdafiə etmək üçün həmişə emosiyalarım üzə çıxıb və bu emosiyalarımdan da heç vaxt sui-istifadə etməmişəm. Və bugün də çıxışımın səbəbi odur. Bütün günü gileylənən, efirlərdən gileylənən, musiqi mədəniyyətinin pozulmasından gileylənən musiqiçilərədir. Niyə ağzınızı sualıb oturmuşsunuz? Niyə susmusunuz? Sizə elə xalq artistləri, niyə elə adınızı yalandan alıb, ad olaraq bu xalqdan yiyirsiniz də, dolanırsınız da, ad olaraq istifadə edirsiniz də, amma əmələ çatanda xalqın yanında durmursunuz. Bu xalqdan yiyirsiniz də, içirsiniz də, geyinirsiniz də, şan şöhrətlə fırlanırsınız da. Amma əmələ çatanda, lazım olanda xalqın yanında niyə stoykanızı ala bilmirsiniz? Mən şəxsən Səidə olaraq, mənə bundan sonra ad da versələr, mən həyatı boyu adı istəmirəm. Mən əməlimlə xalqın yanında stoykamı almaq istəyirəm. Başa düşdünüz? Kasıbı ilə də, düzü ilə də, əyrisi ilə də. Niyə bugün səsinizi çıxartmırsınız? Niyə bugün dillənmirsiniz ki, bugün bizim Azərbaycan mədəniyyətimiz günü-gündən pis günlərə düşür. Niyə bugün Azərbaycan televiziyası corabdan danışmalıdır? Niyə bugün Azərbaycan televiziyası bic doğan, itmilçəyi qızlardan danışmalıdır? Və onu şan şöhrət kimi göstərib, bu yaxşı bir əməldir. Ay gələcək nəsil, gedin bicləri doğun və sizi almışlayaq və o aparıcılar onlara pul verib, onları təriflətdirən, tüpürmüşsün şərəfinizə. Niyə çıxıb danışmırsınız? Niyə müdafiə eləmirsiniz Azərbaycan musiqisini? Mən demirəm bugün mənə çıxın tərifləyin. Bugün bizə fürsət verilib, o fürsətdən istifadə edin. Öz sözünüzü deməyə bacarın. Yalaqlıq eləməyin, yalaq yaşamayın. Acı yaşayın, mərd olun, mərd yaşayın, kişi kimi yaşayın. Bir toyun badına bu boyda insanları bada verməyin. Mən sizə söz deyirəm. Çıxın, sözünüzü deyin. Tələb edin ki, ay televiziya məkanları. Sonra da deyəndə deyirlər ki, televiziyanın prezidenti dedi ki, çıx atel söhbəti elə. O televiziyanın prezidenti var ha, sənə deyirəm. Atel söhbəti eşitmək istəyirsənsə, get mamovu götür, evdəki qızlarımızı götürün, gedin evdə o söhbətləri eləyin, bir-birinizə reyting verin. Eşitdiniz mən, ey televiziya məkanları. Siz niyə işləmirsiniz? Ancaq divan müğənni, divan müğənni. İllərdir çevir tatı, vur tatı, Zayt Volk, başqa mövzumuz yoxdur. Niyə proyektlər fikirləşmirsiniz? Niyə başqa şeylər fikirləşmirsiniz? Buradan da o belə barmaq sirkələyənlər var ha, sizin o barmağınız var ha, hamılıqla deyirəm sizə.
Sizə o ixtiyar verilməyib ki, kimisə nəslinə, əcabətinə, ey belə eləyərəm, ey elə eləyərəm. Sizlərə olan olub. Anladınız onu? Mənim beynimin başını, tasını attırmayın. Allaha and olsun, birləşərəm Azərbaycan xalqı ilə elə birlikdə sizin üstünüzdən tank kimi keçərəm. Yerimizi bilin. Sizə deyən yoxdur, özünüz bilərsiniz. Harobu satmısan, şərəfini satmısan, qeyrətini satmısan, qucaqda oturan, iş verən bu bliklar. Neyinirsiniz, özünüz bilərsiniz, o sizin şəxsi həyatınızdır. Amma sizin heç birimizin ixtiyarı yoxdur. Çıxıb bu xalqa ağıl məsləhət verəsiniz. Başa düşdünüz? Yerimizi bilin, sizə axırıncı dəfə deyirəm. Allaha and olsun, xalqla birlikdə üstümüzdən tank kimi keçərik. Və bu milləti görəndə başınızı aşağı salın, işinizi görün. Bildiniz?